Atom dövrünün başlanmasından demək olar ki 70 il keçir. Birləşmiş Ştatların Hiroşima və Naqasakiyə atom bombası salması II Dünya müharibəsinə son qoydu. Həmin faciə yaddaşlardan silinməsədə, beynalxalq nüvə silahları yarışına yol açıb. Dünyanın 8 ölkəsi hal-hazırda nüvə silahına malikdir. 9-cu isə İsraildir ki, atom bombası olmasını nə təsdiq edir, nə də inkar. Şimali Koreya gəldikdə isə o özünün yeraltı nüvə sınağını fevralın 12-də keçirib. Şimali Koreyanın nüvə silahını sınaqdan keçirdiyi zaman dünya boyu seismoloqların ekranları parıldamağa başladı. Von Yang və Paul Richards hər üç sınağa nəzarət edib. Birinci sınaq zamanı titrəyiş 4.3, ikinci sınaq zamanı 4, üçüncü sınaq zamanı isə 5.1 bal gücündə oldu. Bu deməkdir ki, 5 bal gücündən yuxarı olduqda dünyanın seismoloq stansiyaları bunu qeydə ala bilər. Şimali Koreya 21-ci əsrdə nüvə silahını sınaqdan keçirən yeganə ölkədir. Bu videoda Şimali Koreyanın mühəndislərinin nüvə laboratoriyalarında çalışdıqları nümayiş etdirilir. Seismoloqların dediyinə görə, Şimali Koreyanın keçirdiyi son sınağın gücü 1945-ci ildə Yaponiyaya atılan atom bombalarının gücündən az olub. Çinin nəzarət stansiyası sınağın keçirildiyi yerdən təxminən 350 kilometr məsafədədir və sınaq keçirilərkən neçə bal gücündə olduğu əvvəlcə Çində müşahidə olunub. Nyu York ştatındakı kiçik Palisades şəhərində işləyən Richards və Kim bunu belə izah edirlər. Seismogram. Sejsmoqraf yerin müxtəlif vaxtlarda necə tərpənməsini müşahidə edir. İlkin şok dalğaları çox güclü və impulsividir. Biz nüvə sınağının konkret harada keçirildiyini bilirik. Bu çox sadədir. Buraya siqnal dərhal daxil olur və bu qəfild siqnal tektonik yer dəyişmə göstərən siqnallardan fərqlidir. So, it's all acoustic. I mean, it's the same. Seismoloqlar adətən nüvə sınaqlarının 1500 metrə qədər dərinlikdə keçirildiyini, zəlzələnin episentrinin isə daha dərinliklərdə baş verdiyini deyirlər. Kim Şimali Koreya'nın nüvə sınaqlarını əvvəllər keçirdiyi yerdə olmasa da eyni ərazidə keçirdiyini deyir. Biz onların iki tunelinın birinin cənub, digərinin isə qərb tunelləri olduğunu bilirdik. Biz sınağın qərb tunelində keçirildiyinə inanırdıq. Şimali Koreya-da bu sıra qələbə kimi bayram edilən bir vaxt Kimber Richards belə silahlardan istifadə edildiyi təqdirdə inanılmaz dağıntılarla nəticələnə biləcəyini deyirlər. Vaşinqtondan Nərbinə qaldı, Amerikanın səsi.